Şuşa şəhərinə növbəti köç karvanı yola salınıb. Ölkənin müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət növbəti köç 38 ailə 136 nəfərdən ibarətdir. Mayın sonu iyunun əvvəllərinə qədər Şuşaya 370 ailə, 1450 nəfərin köçürülməsi planlaşdırılır. Bugün çox bir xoşbəxt gündür. Mərhələ-mərhələ artıq əhalimiz öz evinə qayıdır. Hamımız öz evimizə qayıdacağıq. Bundan böyük xoşbəxtçilik yoxdur. Ayın axırına qədər biz yenə əhalimizi yola salacağıq. İyun ayında da 370 ailəmiz bu aylar ərzində, yəni mayın sonu və iyun ayında artıq şəhərimizdə yaşayacaqlar. Qeyd edək ki, bugünkü köçlə Şuşada daimi məskunlaşan ailələrin sayı 58-ə, sakinlərin sayı isə 224 nəfərə çatıb.